Deməli burada nədir məsələ? Əgər bu təşəkkürlər lazımdırsə, onda 16-sı, 17-sində olanlar nə idi? Bizim o şəhidlərimiz, 16 noyabr şəhidləri. İlham Əliyevə sual olunur ki, niyə bizim əskərlərin postuna qumbara atanda belə əskərlərimizə göstəriş verilir ki, cavab atəşi açmasın? Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Miraloğlu deyib. Partiya sədri Müdafiə Naziri Zakir Həsənovun niyə snayperlərimizin əskərlərimizə qumbara atan Mirzoyanı zərərsizləşdirməyə mani olduğunu sual edib. Əgər biz Rusiya sülh məramlılarına təşəkkür ediriksə, bəs onların Qarabağda çıxartdıqları bu oyunlar nədir deyə Miraloğlu əlavə edib. Bunlar bu şəhidlər niyə görə oldu? Əgər bu təşəkkür vardırsa, onlar bütövlükdə həm Cüneyi Qafqazda, həm də ümumiyyətlə Qarabağda bu məsələdə qarantlar təhlükəsini təmin edirlərsə, onda niyə bizim, yəqin ki bunu İlham Əliyev soruşmamış olmaz da, niyə bizim postumuza əl qumbarası attılar? Və indi biz bir hissəsi bu sualın onların görüşlərinə aiddir. Bir hissəsi isə birbaşa konkret olaraq İlham Əliyevə Ali Başkomandan kimi ona aiddir ki, niyə bizim əskərimizə göstəriş verilir ki, onun postuna atəş açılanda qumbara ilə onu məhv etmək istəyəndə belə o cavab atəşi açmır. Hansı ağılla, hansı siyasətlə, hansı deyək ki, nə hisslərlə insanı bir münasibətlə düşmənə biz cavab vermirik və cavab verməyi qoymuruq. Bizim snayperimizi qoymuruq işləsin. Həmin anda biz onu zərərsizləşdirə bilərdik, öldürə bilərdik yerində. Niyə öldürmürük, niyə qoymur Zakir Həsənov, niyə qoymur o təzə baş qərargah rəisi, niyə qoymur İlham Əliyev ki, əskərimiz bu işi görsün. O maşın vardı, araba vardı, dayanmışdı orada, o arabanı dağıtmalıydı, niyə qoymur? Və bunun əvəzində Mirzəyanı təhvil götürür. Həmin o təşəkkür elədikləri, İlham Əliyevin təşəkkür elədiyi, Paşinyanın təşəkkür elədiyi, bəlkə Paşinyanın təşəkkürü yerinə düşür burada və deyir ki, onlar deməli bu işğalçı sülh məramlı ruslar Mirzəyanı götürürlər, sonra da təhvil verirlər ermənilərə, Ermənistana, hələ hərə də bir söz deyir. Onda bunlar nəyə lazım idi? Biz ümumiyyətlə təxribat sözünün müharibədə əleyhinəyik. Özümə aid edirəm və mənim kimi düşünənlərə. Nə üçün? Müharibədə təxribat olmur. Biz müharibə edirik, müharibədə bitməyib, qələbəmiz də tam deyil, qəti qələbəmiz yoxdur. Baxmayaraq, Zəngəzurdan danışırıq, baxmayaraq, hamısı o çıda gözləyirdi ki, Zəngəzur dəhlizindən olacaq söhbət və s. Amma Xocalı hələ işğal altındadır, hələ Xankəndi işğal altındadır, hələ bu işğal altında olan 3%-ə yaxın, 3%-dən artıq torpaqlarımızda 3 dövlətin, işğalçı dövlətin, 3 işğalçı dövlətin bayrağı dalğalanır. Həm Rusiyanın, o mənim üçün işğalçıdır, İlham Əliyev baxmayaraq burada deyir ki, bir maraqlı cümləsi var ki, çox maraqlı cümlədir o cümlə, xüsusi olaraq deyir ki, Azərbaycan üçün Rusiya dostdur, strateji tərəfdaşdır. Mən deyərdim, hətta strateji tərəfdaşdan da artıqdır. Bərəkallah. Adam söz tapa bilmir deməyə. Və sonda bu son günlər baş verənlər nə idi? Bu Mirzəyan nədir, bu məsələlər nədir və s. Bunlar ciddi məsələlərdir, mən də hesab edirəm ki, elə birinci gündən demişik, 10 noyabrda demişik ki, Azərbaycan ərazisində Rus işğalçı qoşunlarının olması Azərbaycan Respublikasının konstitusiyasına ziddir, təhlükəsizliyimizə təhdiddir, şəhidlərimizin ruhuna təhqirdir və işğalçı qoşunlarının bura dəvət edilməsi yol verilməzdir, onlar dərhal buradan çıxarılmalıdırlar, bəli, bu olmalı. Bunlar deyilməlidir. Nə qədər də şansı vardı İlham Əliyevin deməyə, o cümlədən də Paşinyanla da İlham Əliyev dil tapıb bunu deyə bilərdilər ki, sənin axsaqqallığın, belə biraz mədəni deyək, sənin rəhbərliyin, sənin işə başçılıq eləməyin və sənin bu təxribatı aparmağın, burada yerinə düşür təxribat sözü, Rusun təxribatı bilərəkdən də güya təxribat. Təxribat da öyle hücumdur bu. Hücum, əməliyyat planı hazırlanıb, hücum edilib posta, sadəcə olaraq belə eləyiblər də istəyiblər ki, hələlik xəbərdarlıq atəşidir bu. Birazdan inşallah qranatamyotla, deyək ki, digər ərazilərə də atəş açarlar. O cümlədən də rəhbərliyin getdiyi, Azərbaycan rəhbərliyinin getdiyi kartejlərə də atəş açarlar. Yalnız onda mı olacaq bütün bu məsələlərin cavabı, sorğu vermək və s.